görmek istəyirsinizsə, videonu beğenin ve en esası kanala abunə olun. Salam değerli izleyiciler, hoş gördük her birinizi. Değerli izleyicilerimiz, Bərdə rayonunun Xan Ərəb kəndindən bütün izleyicilerimizə uzaq dolusu salamlarımız var. Bugünlərin bura gəlişimizin səbəbi Bakı şəhərindən Hicran doktor. Təşəkkür edirəm. Hicran doktor nənəmizə geyim paltarlar göndəribdi. Təşəkkür edirəm. Allah canınızı sağ eləsin. Allah minəvəzin versin. Nənəmizə polnuslu əyin paltarı göndəribdi. İndi nə göndərdiyini çəkilişimizi izləyib görəsiniz. Ekrana yaxın oturun. Nənəmin bir dəqiqə saxsağanı büyünlərim stadionu dağıdıb. Qır qır qırıldıyım. Nənə! Nənəmin sumkalarına bak. 3 tane sumka paltar gəlibdi. Nənəmizə kutka da göndəribdi. Hicran doktor. Təşəkkürlər. Nənəm, nənəm öz nənəm. Nənə xoş gəldi. Ay nənə. Saxsağanınla ayrı qırıldırdı. Nənə. Nə tərsən? Qurbanın qoyun olsun. Nənə, Bakıdan, ay nənə, Bakıdan. Hicran doktor sənə paltar göndəribdi. Paltar. Canım qurban, balalarına qurban olum. Sağ ol nənə. Ay, Münayə xala nə tərdi, nəvələrim nə tərdi. Hamısı yaxşıdır nənə. Nənə. Sağ ol qurban. Hicran doktor. Gəlin nə tərdi. Sağ gəşək paltarlar göndəribdi. Hə, göndəriblər mi? Qış qutqası. Qış qutqası. Lap ya, payınız çox olsun. Hər şey göndərir nənə. Payınız çox olsun. Əlləriniz var olsun. Allah köməyiniz olsun. Hicran doktor. Allah Taala sizi belə minbutaq eləsin. Allah hamınızı ümid yer eləsin. Sağ ol nənə. Həqani müəllimin zəhməti çoxdur. Onun zəhmətinə qurban olum. Onun əllərinə qurban olum. Onun anasına qurban olum. Onun xanımına qurban olum. Onun həqani müəllim balalarına qurban olum. Rəyal nəvənə qurban olum. Elə demə nənə. Allah canınızı sağ eləsin. Nənə. Allah sağcan. Aynen. Eşdirəm nənə qurban. Nənə öz də Hicran doktor denən hə. Eşdirəm nənə qurban. Bərdədə Balenciyada taşırıbdı ki. O nənəni arada gedin yoxlayın. Məni yoxlayanlara qurban olum. Elden tutmak elden kalıp, ellerinize kurban olum, elleriniz var olsun, Allah böyle kömeğiniz olsun. Sağ bu ol evi mənə tikenlere kurban olum, elleriniz var olsun, hanımlara, hanım analara, xeyirxah kardeşlerin ellerine kurban olum. Xəqanım, elim sana kurban olum. Elə demene. Ama o kapını açan ellerine kurban olum. Sağ ol. Balalarına kurban olum. Senin zehmetin nene, çok. Elə demene. Nene kurban. Halal hoşun olsun. Senin zehmetini çekerim. Neçə gündə aldığın çörüyü yiyirəm. Nene kurban. Halal hoş. Aynen. Hacan. Nene, deyirəm belki elə bu paltar yenəsə bir Hicran doktorumuz seçilişdə baxsın, bir ürək açılsın. İçəridə paltar. Qıda içəridə qəşək paltar giyin. Sonra gəl bura. Sonra geyinərəm da. Ay yox, yox, seçilişdə qoy düşsün, ey nənə. Ala, ala giyin görək, nətər qəşək qutla da alıb. Hər şey alıb, ey nənə, hər şey. Payınız çox olsun, nənə qurban. Qoy deyilsin görək, nənə bizə nətər yaraşır paltar. Sağ olsun Hicran doktor. Təşəkkür edirəm. Allah canınızı sağ eləsin. Allah minəvəzi. Deyirəm dostlar, niyə görəsən bax bizim bu cür videolarımız bəyənilmir? Niyə bir o qədər like yığmır? Niyə bir o qədər videolarımızı paylaşım eləyən yoxdur? Bax görürsüz, nənəmiz 18 il gördüyünüz bax bu üstü olmayan kümədə qalıb. Amma indi şükürlər olsun Allaha, gördüyünüz bax bu gözəl evdə olur. Bugün də çox sağ olsun Hicran xanım, holnuslu əyin paltarları göndərib, qış qurtqasından belə göndərib nənəmizə, təşəkkür edirəm. Niyə bizim videolar bəyənilmir? Bizdən rəhlərin videoları elə qəşək bəyənilir, önə çıxır. Bəyənin, paylaşın da, qoyun bizdə. Sizin bəyənməyiniz, paylaşmanız bizim də kasıblara daha çox yardım eləməmizə səbəb olur. Nə qədər bəyənsəniz, paylaşım eləsəniz, o qədər də xeyriyyətçi insanlar ətrafımızda çoxalır. Yəni bilirsiniz ki, biz Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə Allah şəfa versin, Allah hərbçilərimizi qorusun, veteranlarımıza can sağlığı versin. Yəni biz xalqın birliyi sayəsində artıq 15-ci evimizə start vermişik. Özdə özüm Bərdəliyəm, amma hər rayonda tikirik bu evi. Dəstəyinizə ehtiyacımız var.
girin YouTube'da da dəstək olun, videolarımıza like verin, öz fikirlərinizi bildirin. Xəqan Məmmədov yazsız YouTube'da gələr videolarımız. Değerli izleyicilerimiz, bax nənəmize qəşək coraflar göndəribdilər. Qış corabı, koftadır, ondan retuzdur, şalvardır. Qəşək nənəmize jaket, kurtka, yaylıq. Çok sağ olsun. Allah köməyiniz olsun. Məni sevindirən əllərinizə qurban olum. Allah hamınızın köməyiniz olsun. Əlləriniz var olsun. Allah qazancınızı sizə belə doyuncaq versin. Allah minqat əvəzin versin. Nənə istidir mi yaşayak kutla? İstidir. Nənə qurban istidir. İstidir qazanalım. Əllərinə qurban olum. Başına dolanım. Mənim çox istəyənlərim mən də. Allah hamınızı çox istəsin. Amin, nənə, Allah amin. Belə balalarınızı sizə doyuncaq versin. Sağ Allah nənə. Balalarınıza toy qismət eləsin. Amin. Allah balalarınızı var eləsin. Amin. Həmişə xeyir işdə olun. Sağ xeyir işdə olun. Öpürəm sizin əllərinizdən. Öpürəm sizin aldığınız paltardan. Çox sağ olun, var olun. Nənə, mübarək, nənə, mübarək. Salamat gəlin, öpürəm sizin. Aynen, bəh nə dedin, dedin sağlığıma kismət. Allah sağlığıma kismət edin. Amin. Aynen, qurban. O əllərinə qurban olun. Başına dolanın. Sağlığa kismət, aynen, can sağlığı ilə. Əllərinə öpürəm sənin bak telefonda. Səni görmürəmsə də öpürəm sənin hamınızın əllərinlə. Xəqanım əlim, Allah balalarını saxlasın. Onu doktor göndər. Allah sağ. Sənin belə köməyin olsun. Sağ ol, doktor mənim. Belə, Allah belə sabahdır belə boyuna qurban olum. Allah canınızı sağ eləsin. Allah hamınızı ümid yer eləsin. Mənə, aynen. Məni, çox istəyənlərə qurban olum. Mənə, paltarları var. Aycan. Paltarları var. Bəli. Hizran doktor. Bərdiyə banisiyə gəlmişdi şoförü ilə. Mazən gələdi, getdim banisiyədən götürdüm. Doğum evinə gəlmişdilər, oradan götürdüm. Dedi ki, buna apar ver, nəniyə geyindir əyninə. Bu baxa görə nətər. Geymişəm, xanım, əllərinə qurban olum. Allah belə balalarını saxlasın, Allah belə köməyiniz olsun. Nənə. Əqəlim əlim, sənin zəhmətin çox. Halal xoşunuz. Sən zəhmət çəkmirsən. Halal xoşunuz. Çox zəhmətin. Nənə, Hafizəmi salam deyir, bəyək gələndə danışırdıq, tərtərli Hafizəmi. Dedin, əniyə mənlə salam deyərsən. Salam göndərəm, sağ olsun. Onun oğlu səhər əməliyyat olacaqdı, ona dua elə. Yəlini köməklə. Sağ salamat, girsin, sağ salamatla çıxsın. Amin, amin. Aminlə. İlahi belə yastığını yüngül eləsin. Başına dolan. Qorxma, yaxşı olacaq. İnşallah. Yaxşı olacaq inşallah. Hafizəmi gözəl ağsaqqaldır, tərtərlidir. Gözəl ağsaqqaldır, xeyriyyətçi ağsaqqalımızda oğlu səhər əməliyyat olur. Allah öz kömür. Yaxşı olacaq Xəqanım mənim. İnşallah. Ya Allah, Allah şəfasını versin. Amin. Başına dolan. Aminlə. Nənə, bizim kanalımızda bir gözəl bibimiz var. Arzu bibimiz. Onun oğlu Asəf xəstədir. Ona dua elə. Yaxşı. İlahi belə şəfasını versin. Amin. Arzu, sənə qurban olum. Balalarına qurban olum. Yaxşı olacaq. İnşallah yaxşı olsun. Arzu bibi, Arzu bibi sahibi geşə padar qalacaq. Oğlu yaxşı olsun. Yaxşı olsun balam. İnşallah. Tək yaxşı olsun balam. Padarkanı istəmirəm. Balan yaxşı olsun. O bir Allah balanı yaxşı eləsin. Amin. Hamısının şəfasını versin. O bir Allah, əllərim göydədir. Amin. O Allah'a, Allah'ın altına, əllərimi dərgahına açıram. O dərgah yəsi ki, inşallah, hamınızın köməyiniz olsun. Sağ ol, balalarınıza şəfa versin. Balalarınız sizə doyunca versin. Sağ ol, nənə. Nənə qurban, gecə gündüz yatmayan nəhayət nənə, hamınıza dua eləyirəm. Sağ ol, nənə. Benim atikənlərə qurban olum, əllərinizə qurban olum. Sağ ol. Əqanım əllim, sənə qurban olum. Allah sağ ol, nənə. Şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə şəfa versin. Şəfa versin. Mənim 5 qardaşım rəhmətə gedir. Allah rəhmət eləsin. Mən də şəhid bayısıyam. Allah rəhmət eləsin. Mən də şəhid bayısıyam. Qadanalım. Allah çox sağ olun. Var olun. Allah belə köməyiniz olsun. Var nənə. Ayınız çox olsun. Vay nənə. Buna da belə, buna da nənə, bunu da göndərdir. Geçəkdir nənə. Ha, buna da nənə, maşallah olsun. Əynimsin nənə. Bunu da geyinərsən, retuz, yaxşı nənə. Geçək bax nənə. Görsən, bahalı coraflardır, qalın. Görsən, nənə, bax. Cüt-cüt göndərib, bax. Hamısı yun coraflardır. Eha. Almışsan, qadın, alan əllərin var olsun. Allah min qat əvəzin versin. Hizran doktor alın onu. Allah canını sağ eləsin. Hizran doktorum. Sağ gedin, salamat gəlin. Amin. Türfətdiysən hamınızı öpürəm. Sağ ol, nənə. Türfətdiysən Allah hamınızın canınızı çağ eləsin. Sağ ol, ay nənə, sağ ol.
Ha, bu koftaymış. Hemen de diye retuz diye. Ha, ha bak. Kolu gödek çeşe koftadı. Bu ne? Kolu gödek değil mi? Yayda giyinersin onu nene. Kaletin altından giyineceğim. He nene geçe. Nuvar etti. Sağlığına kısmet nene. Sağ ol nene kurban. Elleriniz mübarek olsun. Sağ ol sağ ol nene. Mübarek balalarınız kurban olsun. Aynen. Bizim bir güzel kanalımızda bir güzel balamız var. Necep balamız. Ben. Ona dua elə həməşə. Allah canını hamı. Heyriyyətçi balamız diyor. Hər gün bax tikilən evlərə onun atası pul göndərir. Bax o Nəcəb balaya həməşə dua elə. Yaxşı. Allah belə köməyiniz olsun. Amin. Belə Allah canınızı sağ eləsin. Allah belə sizi atanınıza doyunca versin. Amin. Doyunca. Amin nənə. Nəvə nəticə toyu görün. Ay belə ağ saqqallar, ağ bir şəhlər. Seyirxan qardaşlar sağ olun. Hanım, hanımlar. Nenem, nenem, ay Hacı. Nenem. Ay benim pulları çin çin nenem. Ay nene. Hacı. Nene bu neydi böyle? Şirin nardı nene. Ay nenemin ne geçiş. Nara var ya nene. Şirin nardı nene. Şirin nardı bu nene. Başına dolu. Ye nene. Bak. Giden de apar nene. Ya yo yo yo. Giden de. Sağ ol nene. Payın çok olsun. Ellerine sen benim pulları çin çin nenem. Seni nihayet nenem. Ben hamınızın nenenizim. Hamınızın nenenizim. Hamınızı çok istiyorum. Siz beni çok sevdiğinizde ben laf sizi çok istiyorum o göydeki Allah. Nene buraya kadar duruyorum kutkan yeterdi. Elini bir cibine koyuyorum nene. Cibi de var ya nene. Var nene. Geçek. Nenemin cibi var nene. Nene jaket de geçek kalın değil. İsti jaketti. Değil ha nenem. Papağı da var nene. Koy papağı örtetiyor. Koy nene. Ay can ay can ay can. Nene bir buna bak. Şekilini çekim ya nene. Çek nene kurban çek. Payınız çok olsun. Elleriniz var olsun. Öpürem sizin hamınızın ellerinizin. Nene duvar etti nene. Öpürem hanımların ellerinden. Öpürem hanımınızın yüzünden. Nene. Öpürem sizin gelinlerinizin yüzünden. Nevelerinizin yüzünden. Nene. Hacı. Nene bir... Öyle böyle indizeler düşmüşsün samoliyottan. Rusya'dan gelenler okşadır. Yoksa nene kurban. Teze patlar biledi de adam geçer. Nuvar etti, nuvar etti. Geçek günümüz olsun. Sağ ol hanım, çok sağ olun. Sağ ol, sağ ol. Var olun, var olun. Elleriniz var olsun, kızıllı olsun. Sağ ol, ay nene. Nenemin geçek kutkası var, öyle papağlı zaddı. Elayı, elay. Sağ ol, nene kurban, nene, sağ da, olun. Söğük gelir de... Soğukta giyineyim ne yakışır. Giyineceğim nene kurban giyineceğim. Beni sevindiren ellerinize kurban olun. Sağ ol ay nene sağ ol. İlahi sizi min putak eylesin. Amin. Allah hamınızı var eylesin. Amin nene. Çok sağ olun. 100 yaşayın. Size uzun ömür can sağlığı arzulayın. Sağ ol nene sağ ol. Sağ olun. Balalarınızla müğayyet olun. Özümüzle müğayyet. Allah balalarınızı size göz doyunca versin. Bala. Atamdan anamda görmüşüm. Bala, bala baldan şirindir. O geçek balalarınıza kurban olun. Sağ ol nene. Sağ Allah hoşun olsun. Var olun. Ha, mənim gözəl izleyicilerim. Bax, gəldik. Nənəmizin qəlbini açdıq, sevindirdik. Təzə paltarı gətirdik geyin. Mən qəlbim açanlara açıq qəlbinizə kurban olun. Hicran doktora da çok sağ ol deyirəm. Teşekkür ederim ki bu günlerim hakikaten nenemi çok sevindirdi. Nenemin hiç böyle kukası olmamıştı. Hicran hanım çok sağ ol. Öpürüm senin ellerinle. Sağ ol nene. Ben o sevindiren ellerine. Nene. Hicran doktor öz de geleceği bura bu yakınlarda. Gelecek mi? Kesin. Gel, gel kadın al. Gelsin. Gel nene kurban gel. Hizran doktor. Bak Berdi'ye bir de ikinci sefer gelen de gel nenemizi özün. Arjinal nenemizi gör. Ey Arjinal. Gelecek, gelecek nene. Nene kurban gelecek. Sağ ol nene. O kapını açan ellerinize kurban olun. Hay canım elim. Sağ ol. Allah köməyiniz olsun. Sağ ol. Sağ ol Allah nene. Canınızı sağ eləsin. Hay canım elim. Allah külfət deyicən sizi belə mehriban eləsin. Amin. Amin nene. Sənin zəhməti çoxdur nene kurban. Çok sağ ol. Sağ ol. Öpürəm hamınızı. Sağ ol. Var nene. Olun. Sağ ol. Değerli izleyicilerimiz, geldik nenemizin kalbini açtık, sevindirdik. Allah da sizleri sevindirsin. Hizra Hanım, teşekkür ederim. Allah kazancınıza bereket versin, Allah canınızı sağ eləsin. Eşk olsun benim güzel vətənpərvər Azərbaycan xalqıma. Allah xalqımızı korusun. Çekilişimiz yekunlaşdı.